Bakı şəhər Nəsimi rayonunda qonşular arasında dava-dalaşı olub. Qafqaz İnfonun məlumatına görə, oktyobrun 30-u saat 23-rədlərində 1969-cu il təvəllüdlü Səddarov Sayruz Hidayət oğlu mübahisə nəticəsində qonşuları Ağadadaş Qurbanov küçəsi 21 ünvanında kirayədə yaşayan 1959-cu il təvəllüdlü Çabanova Mariana Yevgenyeva və 1987-ci il təvəllüdlü qızı Vəliyeva Nərminə Mayis qızının sifət nahiyəsinə yumruqla zərbələr endirib Zərbələrin təsirindən Marina Çabanova şunu itirib. O, oktyobrun 31-də saat 9-radələrində ayılıb və qızını yataq otağında döşəmənin üzərində ölmüş vəziyyətdə aşkar edib. Faktla bağlı cinayət işi başlanılıb. Sayrov Səttarov şübhəli şəxs qismində tutulub.